Bugün Şərq xalqlarının ay təqvimi ilə yeni ilin ilk günüdür. Bu bayram Asiya ölkələrində böyük təmtəraqla qeyd olunur. Çində bu bayram həm də yaz festivalı adlanır. Çin zodiak sisteminə əsasən bu il pələng ilidir. Pələng güc və cəsarət simvolu hesab olunur. Çinlilərin ən əziz bayramı olan yaz festivalı bir çox ənənələri və ritualları ilə də zəngindir. Bahar festivalı tarixi, mədəni irsi, həmçinin Çin sivilizasiyasının məğzini özündə ihtiva edir. İnsanlar bayrama bir neçə gün əvvəldən hazırlaşırlar. Parklar, küçələr, meydanlar qırmızı rəngdə boyanır. Bayram günü qırmızı geyinmək ənənəsi də var. Yeni il bayramında ölkənin müxtəlif yerlərində şənliklər, mərasimlər, yarmarkalar, festivallar təşkil olunur. Artıq 3-cü ildir ki, COVID-19 pandemiyası səbəbindən iri kütləvi şənliklər ləğv olunub. İnsanlar yalnız bayram gəzintisi ilə kifayətlənməli olur. Bayram günlərində şəhərlər arası səyahətlər də çoxalır. Belə ki, insanlar doğmalarına baş çəkməyə və ya bu tətilə getməyə çalışırlar. Bu səbəbdən bəzən nəqliyyatda sıxlıq müşahidə olunur. Yaz festivalı 15 gün davam edir və bu günlərdə insanlar böyüklərini, doğmalarını, dostlarını ziyarət edirlər. Təbii ki, ziyarətlər əli boş olmur. Bayram günlərində hədiyə vermək uzun illərə söykənən bir ənənədir. Çinlilər bayram axşamları ailəcə süfrə arxasında toplaşmağa çox üstünlük verirlər. Ona görə də bu bayram həm də ailə həmrəyliyi bayramı hesab olunur. Bayram günlərində süfrəyə qoyulan hər bir yeməyin öz mənası var. Adətə görə bayram süfrəsində boş yer olmamalıdır. Yeni il süfrəsində əsas xorək Çin düşmərəsidir. Bunun əsas səbəbi odur ki, yeni il gecəsində bıçaqdan istifadə etmək olmaz. Bayram günləri qonaq getmək, böyüklərə baş çəkmək də olduqca vacibdir. Son illər yaz festivalının ən əlamətdar hadisələrin biri də Çin Mərkəzi Televiziyasının bayram axşamı təşkil etdiyi qala konsertdir. 1983-cü ildən bəri təşkil olunan konsertdə tanınmış incəsənət ustaları və xaricdən dəvət olunan qonaqlar çıxış edirlər. Çin Mərkəzi Televiziyasının yeni il qala konserti dünyada ən çox tamaşaçının izlədiyi televiziya proqramı hesab olunur. Qeyd edək ki, yaz festivalı ilə əlaqədar ölkədə bir həftə qeyri-iş günləri hesab olunur. Özəl sektorda qeyri-iş günləri 20-30 gün davam edir. Ay təqvimi ilə yeni il Şərqi və Cənub-Şərqi Asiyanın bir neçə ölkəsində, o cümlədən Koreyada, Vietnamda, Singapurda da geniş qeyd olunur.